Diz ağrıları, diz nahiyəsində ağrılar, hərəkət məhdudluğu, pilləkən qalxıb düşə bilməmək və gecə yatarkən güclü ağrılarla müşahidə olunur. Diz ağrılarının səbəbləri, diz nahiyəsinin travmaları, daxili orqanlarda keçirilmiş əməliyyatlar sonra qarın əzəllərinin boşalması, bel ağrıları, bel fəqərələrinin degenerativ xəstəlikləri və bel fəqərələrinin disk yırtıqları nəticəsində ola bilər. Diz ağrılarının müalicəsində ağrı kəsicilər və müxtəlif cərrahi əməliyyatlar effektsizdir. Və diz ağrılarının müalicəsində müasir müalicə üsulu olan osteopatiya və proloterapiya nəticəsində diz ağrıları fəsadsız və ağrısız tam aradan qaldırılır.